Prezident İlham Əliyev mayın 28-də Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığının baş nazirinin Azərbaycan üzrə ticarət elçisi Baronessa Emma Nichols-nu qəbul edib. Dövlətimizin başçısı Cənab Qazadələzinin rəsmi açılış mərasimi və 25-ci Beynəlxalq Xəzər neft və qaz sərgisində iştirak etmək üçün Azərbaycana səfər etdiyinə görə Baronessa Emma Nichols-nu minnətdarlığını bildirdi. Prezident İlham Əliyev Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığına son səfərini məmnunluqla xatırladı. Görüşdə Azərbaycanla Böyük Britaniya arasında iki tərəfli münasibətlərin siyasi, iqtisadi, energetika və digər sahələrdə uğurlu inkişaf etdiyi vurğulandı. BP və Socar şirkətləri arasında uzun illər səmərəli əməkdaşlığın həyata keçirildiyi qeyd edildi. Baronessa Emma Nicholson Bakıda keçirilən Cənubqaz dəhlizinin rəsmi açılış mərasimi və 25-ci Beynəlxalq Xəzər neft və qaz sərgisinin önəminə toxunaraq bu tədbirlərin Azərbaycan Xalq Respublikasının 100 illik yubileyi ilə üst-üstə düşməsinin rəmzi xarakter daşıdığını vurğuladı. Baronessa Emma Nicholson bu tədbirləri əlamətlər hadisələr kimi dəyərləndirərək bu münasibətlə dövlətimizin başçısına təbriklərini çatdırdı.